1992-ci ildə Naxçıvanda fəaliyyətə başlayan Yeni Azərbaycan Partiyası hazırda ətrafında 550 min nəfərdən artıq üzvü birləşdirir. Bu sözlər Yeni Azərbaycan Partiyası Mingəçevir Şəhər Təşkilatının 8-ci konferansında deyilib. Konferansda təşkilatın hesabat dövründə gördüyü işlər barəsində ətraflı məlumat verilib. Əldə olan uğurlarla yanaşı nöqsanlar da olduğu diqqətə çatdırılıb. Tədbirdə Milli Məclisin sədr müavini Bahar Muradova da iştirak edib. Yeni Azərbaycan Partiyası Mingəçevir Şəhər Təşkilatının hesabat yığıncağında təşkilatın fəaliyyətinə həsr olunub. Sadəcə 8-ci olan hesabat konferansında gündəliyə 5 məsələ çıxarılıb. Çıxış edənlər partiyanın 19 il ərzində xeyli inkişaf etdiyini və ölkədə hakim partiyaya çevrildiyini dilə gətiriblər. Hesabat dövründə Mingəçevir Yeni Azərbaycan Partiyası Şəhər Təşkilatının gördüyü işlər barədə məruzələr dinlənilib. Yeni Azərbaycan Partiyası Mingəçevir Şəhər Təşkilatının sədri Cavanşir Yusubov hesabat müddətində 13 şura iclasının keçirildiyini və 90 məsələnin müzakirəyə çıxarıldığını bildirib. O, partiyaya təşkilatı tərəfindən şəhərdə mühüm əhəmiyyətli tədbirlərin həyata keçirildiyini vurğulayıb. Təşkilatın Nəzarət Təşviş Qrupunun sədri Sahib Hüseynov isə hesabat dövrü ərzində aparılan araşdırmalar zamanı bəzi ilk partiya təşkilatının müəyyən qüsurlara yol verdiyini diqqətə çatdırıb. O, Nəzarət Təftiş Qrupunun nöqsanlara yol verən təşkilatlara məsləhətlər verdiyini də bildirib. Digər çıxış edənlər Mingəçevir Şəhər Təşkilatının həyata keçirdiyi tədbirlərdə qadınların da böyük rolunun olduğunu vurğulayıblar. Son vaxtlar əsasən bitərəf gənclərin partiya sıralarına qəbul olunması işində mühüm addımlar atıldığı qeyd olunub. Hesabat yığıncağının iştirakçısı olan Milli Məclis sədrinin müavini Bahar Muradova Azərbaycanın son vaxtlar xeyli inkişaf etdiyini dilə gətirib. Bahar Muradova 1996-cı ildə 1 milyon manat olan Azərbaycanın dövlət büdcəsindən hazırda 16 milyard dollar təşkil etdiyini diqqətə çatdırıb. Mən Mingəçevir Şəhər Təşkilatının 8-ci konferansını çox böyük yüksək əfəruhiyyədə keçdiyini müşahidə elədim. Həm hesabat məruzəsi, həm nəzarət təftiş qrupunun məruzəsi və məruzələrdəki çıxışlarda ötən dövr ərzində görülən işlər çox əhatəli və obyektiv olaraq işıqlandırıldı. Və demək olar ki, partiya həyatına dair elə bir sahə qalmadı ki, ona burada diqqət yetirilməsin. Bu, onu göstərir ki, Mingəçevir Şəhər Təşkilatı öz fəaliyyətini partiyanın nizamnaməsinə tam uyğun şəkildə qurub və partiya işinin nədən ibarət olduğunun əsl nümunəsini göstərir və ötən dövr ərzində üzərinə düşən bütün vəzifələri layiqincə yerinə yetirib və onun hesabatını da layiqincə verməyi bacarır. Qeyd edək ki, toplantıda Cavanşir Yusubov yenidən Yeni Azərbaycan Partiyası Mingəçevir Şəhər Təşkilatının sədri seçilib. Sonra partiya sıralarına yeni üzv olan 3 nəfər gəncə partiya vəsiqələri təqdim olunub. Konferansın sonunda Yeni Azərbaycan Partiyası Mingəçevir Şəhər Təşkilatının Respublika Prezidenti İlham Əliyevə ünvanlanan müraciət oxunub. Dövlət himninin oxunması ilə hesabat yığıncağı öz işini başa çatdırıb. Rəhman Əsədov, Ramin Ələsgərov, LTV Mingəçevir.